Avropa Şurasının bugün açıkladığı hesabata əsasən, Azərbaycan Avropa Şurasının korrupsiyaya qarşı dövlətlər qrupunun 4-cü qiymətləndirmə raundunu uğurla bitirib. Ölkəmizə verilən 21 tövsiyədən 14-ü tam, 4-ü isə qismən icra edilib. Hesabatda deyilir ki, Milli Məclisin deputatları, prokurorlar və hakimlərin fəaliyyətində korrupsiyanın qarşısının alınması sayəsində ciddi irəliləyişlər var. 2009-cu ilin Avropa Şurasının hesabatında hələ ki Azərbaycan bəzi tövsiyələr icra etməmişdi. Onda Azərbaycanın ümumilikdə tövsiyələr icra etmə göstəricisi Avropa ölkələri sırasında 7-ci sırada qərarlaşmışdı. İndi isə artıq bir neçə tövsiyə icra olunub və əminən başqa ölkələrdə də tövsiyələr icra olunub. Yəqin ki Azərbaycan hazırda müvafiq hesabat hazırlanandan sonra ilk 5-likdə yer alacaq. 4-cü qiymətləndirmə raundu ilə bağlı onu da qeyd etmək olar ki, Milli Məclisin deputatlarının fəaliyyəti ilə bağlı etik davranış qaydaları haqqında qanun qəbul edildi. İkinci mərhələdə deputatların fəaliyyətində maraqlar toqquşması, üçüncü tərəflərlə əlaqələr, yəni bu lobbiçilik fəaliyyəti, bununla bağlı olaraq müvafiq müddəalar qəbul edilmişdi qanuna və hazırda Azərbaycanda Milli Məclisin deputatlarının etik davranış qaydaları haqqında qanun beynəlxalq standartlara tam cavab verir və tam uyğundur. Digər bir tövsiyə isə Milli Məclisdə qanun layihələrinin ictimai müzakirəsi ilə bağlı olmuşdur tövsiyə. Həmin tövsiyənin icrası məqsədi ilə daxili nizamnamaya müvafiq dəyişiklik edilmiş və ictimai müzakirələrin keçirilməsinin hüquqi əsası təmin edilmişdir. Üçüncü tövsiyə isə intizam komissiyasının fəaliyyəti ilə bağlı olmuşdur. Bildiyiniz kimi yeni çağırış Milli Məclis formalaşdırılandan sonra intizam komissiyası formalaşdırıldı. Prokurorluğun fəaliyyətindən bağlı isə prokurorların fəaliyyətində korrupsiyanın qarşısının alınmasından bağlı etik davranış qaydaları da təkmilləşdirilmiş, prokurorluq orqanlarına qəbulun şəffaf və obyektiv meyarlar əsasında həyata keçirilməsi tam təmin edilmişdir və sonuncu prokurorluq orqanlarına qəbulun özü də bunun bir nümunəsidir. Və bununla da Azərbaycana verilən bütün tövsiyələrin demək olar əksər hissəsi 70% tam uğurla icra edilmişdir. Əslində bu hesabatın əsas əhəmiyyətindən ibarətdir ki, bildiyiniz kimi bir sıra beynəlxalq qeyri-hökumət təşkilatları var, onların da qiymətləndirmələri var. Və həmin qiymətləndirmələr bir sıra hallarda obyektiv hesab edilmir. Çünki həmin təşkilatların mənbə təşkilatları, yəni söhbət burada Transparency International-dan gedir. Onların mənbə təşkilatları Freedom House Azərbaycana qarşı obyektiv mövqeyi olmayan təşkilatlardır. Bu Gregon hesabatı sonu göstərir ki, Azərbaycanda korrupsiyaya qarşı mübarizə sahəsində həm institusional, həm qanunvericiliyi, həm də praktiki tədbirlər səviyyəsində ölkəmizin həyata keçirdiyi islahatlar deməli beynəlxalq standartlara tam uyğundur. Bunu da onda qeyd eləmək lazımdır ki, Azərbaycanda korrupsiyaya qarşı mübarizə dövlət siyasətinin prioritet istiqamətidir və cənab prezident tərəfindən həyata keçirilən islahatlar, o cümlədən bu sahədə hüquq mühafizə orqanlarının səmərəli fəaliyyəti, korrupsiyaya qarşı mübarizə baş idarəsi, eyni zamanda dövlət təhlükəsizlik xidməti, o cümlədən korrupsiyaya qarşı komissiya və daha sonra da elektron hökumət infrastrukturu, açıq hökumətin təşviqi ilə bağlı və bütün bu islahatların əslində məqsədi hansısa beynəlxalq təşkilata xoş görsənmək üçün deyil. Bu islahatların əsas məqsədi, cənab prezidentin siyasətinin əsas məqsədi Azərbaycan vətəndaşının rifahıdır.